Supermarketlərdə istifadə müddəti bitmiş məhsullara nəzarət necə aparılır? Tarixi keçmiş məhsullardan zərər çəkən alıcılar hara müraciət etməlidir? Evlər niyə yanır? Mənzil daxilində elektrik xətlərinin çəkilməsini qeyri-peşəkarlara həvalə etmək hansı fəsadlara gətirib çıxarır? Qaçaqmalçılıq üçün ağla gəlməz üsullardan istifadə edənlər, daxili orqanlarda narkotik vasitə daşıyanlar necə aşkar olunur? Hər səhər 7:40-dan 2 saat ərzində dünyada və ölkədə olanları bərabər müzakirə edəcəyik. Yeni günə doğru xəbərlərlə başlayın.